Ben özüm bir neçə dəfə həbsdə olmuşam və həbsxanada yalnız ki, elə mənzərələrin şahidi olmuşuq ki, elə sındırılmış, elə məhv olmuş insan talihlərinin şahidi olmuşuq ki, və dəhşətə gəlirsən, doğrudan mı da? Statistika xatirinə narkotiklərlə mübarizə adı ilə nə qədər günahsız insan həbs olunur? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı deyib. Qəhrəmanlı gerçəkdə isə əsl narkotik alverçilərinin kənarda qaldığını bildirib. Rayondakı işsiz gənclər çay pulu verməyə bir manat tapmır. Bu vaxt kənardan biri çıxıb onlara deyir ki, bu paketi apar Bakıya, sənə pul verəcəm və beləliklə bu gənc ehtiyac üzündən mahiyyətcə cinayətkar hesab edilə bilməz deyə Fuad Qəhrəmanlı əlavə edib. Bu qədər sadist olmaq, insanların həyatının üzərində özünə bu qədər komfort, cah-cəlal qurmaq, bunu necə həzm etmək olar, bunu necə qəbullanıb gecə rahat yatmaq olar. Elə insanlar biz görmüşük ki, yəni biz Şahin bəylə danışdıq, ancaq bu təkcə bir siyasi məhbuslarla bağlı məsələ deyil. Bütövlükdə etdikləri cinayətə adekvat cəza verilməyib. Adamlar haqqında doğru düzgün istintaq əməlləri haqqında istintaq aparılmadan şərlənərək uzun müddət həbsə göndərilirlər. Həbs cəzasını elə verirlər ki, Rüfət bəy, sanki 10 sutka verirlər, 15 sutka cəza verirlər. Halbuki 10 il, 15 il bir insana cəza vermək bilirsin nə deməkdir? Bu insan həyatını faktiki olaraq məhv eləmək deməkdir. Çünki həbsxanada 10 il qalmış insan, 15 il qalmış insan orada çıxandan sonra faktiki olaraq o həm yaxınları, onun yaxınları böyük travma alırlar, onun həyatının ən dəyərli, səmərəli vaxtları əlindən alınmış olur və cəmiyyət üçün əlavə bir yükə çevirir. Həm içəridə, həm də çıxandan sonra onun adaptasiya mərhələsindən. Və Şahin məsələsində də, yəni bu onu göstərir ki, Azərbaycanda insanları cinayət məsuliyyətinə cəlb eləmək üçün əsas deyil, bəhanə kifayət. Yəni istənilən insana. Əsas budur ki, onun hüquqi baxımdan əsaslandırılması olsun. Ki, yəni hər hansı bir əməlini, bir fəaliyyətini hüquqi baxımdan cinayət prosessual məcəlləsi maddələri ilə konkret olaraq əsaslandırılması olsun. Sən bu əməli eləmişsən. Bizdə buna ehtiyac yoxdur. Bizdə sadəcə istənilən bəhanəni sənə üzərinə ata bilərlər. İstənilən bəhanəni sən mühakimə oluna bilərsən. Və bu onu göstərir ki, bizdə hüquqi dövlət anlayışı ümumiyyətlə yoxdur. İstənilən vətəndaş siyasi sifarişlə və yaxud da siyasi sifarişi olmasa, sadəcə olaraq Rüfət bəy, statistika xatirinə bilirsiniz nə qədər insanların həyatı məhv olunur. Ki, narkotikə qarşı mübarizə aparılır. O həbs olunan müəyyən statistika olmaq üçün bu qədər insan həbs olunur. Keçək narkotika ilə məşğul olan, narkotik satan insanlar qalıblar kənarda. O rayon yerlərində mən bu məsələnin üzərində durmaq istəyirəm ayrıcə. Rayon yerlərində xüsusilə işsiz, güçsüz qalan gənclər ki var, halbuki gedirlər çayxanaya bir çay pulu verməyə, kim verəcək çay pulu məsələsini öz aralarında müzakirə edirlər. O bir manat çay pulu verməyə pulları tapmır. Və onlar ailə saxlamalıdır, onlar gələcək iddiaların, arzularını gerçəkləşdirməlidir. Bu pulsuz, parasız qalmış gənclər böyürdən kimsə çıxıb deyir ki, bu bağlamanı apar Bakıya, boyasın filan yerə, bu qədər sənə pul verirsən. Bu adam mahiyyət etibarilə cinayətkar deyil. Bu adam o Hugo'nun səfirlərini hamımız okur. Və o Jean Valjean'ı o iki çörək uğurlamağa nə vadar idi? Çörək uğurlamağa. Onun o yaşadığı həyat şəraiti. Yəni bəzən o cinayətkarların yaratdığı cinayətkar şərait səni cinayətə sövq edir. Adam mahiyyətinə varmadan bir dənə riskə gedir. Çünki bu adamın yaşamaq imkanı yoxdur, yaşamaq şərtləri yoxdur. Birinci növbədə cinayəti onu, o vətəndaşımızı, o gəncimizi, o işsiz, kütüksüz, halas salan məmur və yaxud da siyasiyyət, o sistem daşıyır. Bunlar məsuliyyət daşıyır. Sən bu ölkənin sərvətini oğurlar, tala, apar, öz oğluna milyonlarla daşıyır. Mülk alcına, dəbdəbəli həyat təmirə, 2 milyonluq qoluna saat albanlar. Sonra da onun nəticəsində adam işsiz, güçsüz qalsın, evlənmək üçün, ailəsini çörə yaparmaq üçün, normal bir gəsib, istirahatını təmin etmək üçün məcbur qalıb, pardon pul qazanacaq, ölkədə iş yox, güc yox, fəaliyyət imkanı yox. Kimsə böyrədən çıxır deyir ki, bu bağlamanı aparaq, Bakıda filan yerə qoyur və yaxud da hansı rayonda harada. Bu da düşür bu təsirə, yetkinləşməmiş təsəvvürləri var, həyat bərkinə boşuna çıxmıyır, düşmür, gəlir. Gəlib düşür, təhsil aparır, qoyulur. Və bunu götürürlər, bu da qurulmuş əməliyyat olur. Çünki statistik adam lazımdır, çoxunu odur ilişkilirlər. Onlar satanlarla, narkotik satanlarla da əlbirlər.
Və gəlir həmin adamların sonra məhkəmədə nə olur? 10 il, 12 il, 15 il həbs cəzası verir. Həyatı məhv olsun da sosial ehtiyac içərisində məhv olmuş həyatı daha da məhv olur. O kasıb çöldə olan öz ailəsini saxlaya bilməyən adamın ailəsi ondan sonra hansı vəziyyətə düşür? Təsəvvür edin. Onun başsız qalmış ailəsində yoldaşı, o böyüyən övladlar, onlar cəmiyyət üçün necə faydalı ola biləcək? Onlardan hansı bu cəmiyyət səmərəli biləcək? Onlar artıq özü cəmiyyətə bir ülkə çevirir. Və o başsız ailədə böyüyən uşaqlar sabah cəmiyyət üçün hansı problemləri yaradır? Və cəmiyyətə qarşı o aqressiya, o üzləşdikləri ədalətsizlik, o sərt münasibət onları cəmiyyətə qarşı qan qisirə çevirəcək, çevirməyəcək. Çevir, təbii ki, çevirəcək.